Baxın, bir söz deyəcəm Fəxri. Vallahi deyirəm, bax qəlbimdən axır bu söz mənim. Əgər doğrudan da Allahın dini öndə tutulsa, əgər doğrudan da kitab və sünnə hakim olaraq qəbul olunsa, bu iddiaçıların arasında bu ixtilaf ola bilməz. Mümkün deyil bu. Allah Teala Kur'an-ı Kerim'de deyir ki: وَلَا تَنَازَعُوا فَتَفْشَلُوا وَتَذْهَبَ رِيحُكُمْ وَاصْبِرُوا اِنَّ اللّٰهَ مَعَ الصَّابِرِينَ. Siz tartışmayın. Bak, birbirinize ad koşmayın, birbirinize iftira atmayın, birbirinize böhtan atmayın ve hikmetli olun. Yoksa zayıflayarsınız, heybetiniz gider, sabırlı olun. Yani bu ayeti biz bildikten sonra niye hayatımızda icra eləmirik ki? Niye qorxaq olur ki bir dəvətçi? Niye cəsarətsiz olur ki bir dəvətçi? Niye şərbaz olur ki bir dəvətçi? Niye İslam dinini öne sürüp altından qəpik gibi kazanmaq üçün dinini satmalıdır ki bir dəvətçi? Eğer biz həqiqəti, haqq istəyiriksə doğrudan da, İslamın doğru şəkildə yayılmağını istəyiriksə, biz bunu oturup üz-üzə danışıb çözməyə cəhd göstərməmiz lazımdır.